sen bu günü daha güzel etmişsen kademlerinle. Arzular seslenir senin doğum gününde. Sen gülen de sevinen de uzak durur hayattan gem keder. Yaxşı ki dünyaya bugün göz açmışsan sen. Bütün sevenler seni gözledi, her anı, her günü, öten her dəqiqəni söylesin. Az günün mübarek, her yaşa sevincine qədəm at. Ürəyi səninlədir doğmaların, dostların, yaxınların, sevənlərin təbrik eləyir səni. Ad günün mübarək, her yaşa sevincine qədəm at.